Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiya Silahlı Qüvvələrinin hərbi qulluqçusu 22 yaşlı Azərbaycanlı Əhmədov Şahin Cabiroğlu Ukraynada gedən döyüşlərdə həlak olub. Big Az Qafqazinfo'ya istinadən xəbər verir ki, onun nəşi artıq Azərbaycana gətirilib. Qeyd edək ki, Şahin Əhmədov Rusiyanın Vladikavkaz şəhərində doğulub boyabaşa çatıb. O, Azərbaycan diasporunun nümayəndəsi olub, 58-ci əlahiddə Ümumqoşun ordusunda xidmət edib Allah rəhmət eləsin, amin, amin.